Natip Bey bu günləri Sənət Nazirliyində kolleq yazısı keçirilibdir. Nazir Şahin Mustafayev bildirib ki, sahibkarlığa kömək milli fondu tərəfindən 2018-ci ilin 1-ci rübə ərzində sahibkarlığa 64,4 milyon manat vəsait verilibdir. Bu vəsaitin geri qayıtmaq şansı nə qədər? Ümumiyyətlə, bu layihə, bu ayrılan vəsaitlər sahibkarlığa, sahibkarlığa inkişafına qısaqətdən qədər müsbət təsiri var. Bu var, deyil ki. Sahibkarlığa yardım fondu yaranan gündən bugünə qədər, nə qədər qəribə səslənsə də, kiçik və orta sahibkarlara yox, daha çox iri sahibkarlara dəstək olub və fondun vəsaitinin təqribən 80% bugünə qədər bir neçə böyük holdinglərin layihələrin həyata keçirilməsi üçün xərclənib. Kiçik və orta sahibkarlara kifayət qədər az məbləğlər və kifayət qədər qısa müddətdə ayrılıb. Bu da iqtisadi effektivliyi çox aşağıdır. Yəqin ki, siz rəsmi xronikada da görmüşsünüz ki, hər hansı bir regionda belə tədbirlər keçiriləndə 10.000-15.000 manat civarında, bəzən hətta 5.000 manat civarında sahibkarlara kreditlər ayrılır ki, bu da normal deyil. Yəni, iqtisadiyyatın canlanması üçün, iş adamının müəyyən fəaliyyət qurması üçün kreditlərin həcmi də çox olmalıdır və müddəti də uzun müddətli olmalıdır. Azı 3, 5, 7, 10 illik kreditlər olmalıdır ki, bunun effektini biz görək. Çox təəssüf ki, Azərbaycanda sahibkarlara yardım fondunun əsas fəaliyyəti iri şirkətləri dəstəkləməkdən ibarət olub, nəinki xırda və orta sahibkarlara real dəstək göstərməkdən. Müəyyən fəaliyyəti olub təbii ki, müəyyən iş yerləri də açılıb, amma bugünə qədər xərclənən vəsaitin həcmi az qala 2 milyarda yaxınlaşır, amma onun geri qayıtması və iqtisadiyyata təsirləri haqqında İqtisadiyyat Nazirliyinin bir dənə də arayışı yoxdur ki, bu qədər vəsaitə nə qədər iş yerləri açılıb, bu qədər vəsait nə qədər əlavə dəyər yaradıb, büdcəyə nə qədər daxil olmaları olub. Bununla bağlı belə bir hesabatlılıq yoxdur. Deməli, Nazir İclasda onu da bildirib ki, 3 may 2018-ci tarixli 2018-2025-ci ilə əhatə edən şərabçılığın inkişafı və dövlət proqramı ilə əlaqədar Çin Şanxay şəhərində Azərbaycan şərab evi açılacaqdır. Ümumiyyətlə, Azərbaycan şərabçılığı inkişafı üçün potensial varmı? Potensial həmişə var. Yəni, istənilən sahədə potensial var. Sadəcə, bunun realizə olunması problemdir. Bir də şərabçılıq həddindən artıq böyük rəqabətli bir sahədir dünyada və kifayət qədər böyük oyunçular var və kifayət qədər tanınmış oyunçular var. Bir də Azərbaycan şərabçılığının ən zəif cəhəti odur ki, hekayəsi yoxdur. Yəni, bir tarixi hekayəsi yoxdur ki, bu hekayə ilə cəlb olunsun. Məsələn, gürcülərin hətta sovetlərdən dönəmindən bəri həm dünyaya, həm sovet, post-sovet məkanına verdiyi mesaj var idi ki, gürcü şərabı ən yaxşıdır, ən dadlıdır, ən bütün kinolarda gürcü şərabının adı çəkilirdi. Gürcü şərabı haqqında hekayələr, mahnılar, əfsanələr hətta uydurulurdu, yayılırdı. Və bu da gürcü şərabının dünya bazarında və MDB bazarında müəyyən yer tutmasına kömək oldu. Azərbaycan şərabının belə bir hekayəsi yoxdur. Məsələn, dünyanın son 20-30 ildə ən çox şərabçılığın inkişaf etdirdiyi ölkə Çilidir və Çilinin bir ciddi hekayəsi oldu və Çili təqribən 5 ilə yaxın dünya mediasında çox böyük təbliğat apardı ki, okyan sahillərindən təqribən 3000-4000 kilometrə yaxın uzanan bir ölkədir və okyanla dağlar arasında qalan vadədə dünyanın ən dadlı şərabı, ən dadlı üzümü yetişir və ən dadlı üzümdən ən dadlı şərab istehsal olunur. Yəni, bu hekayə ilə dünyaya çıxdılar. Bugün, məsələn, həmin o Çin bazarının təqribən 30% Çili şərablarının əlindədir. Və dünyada bu sahədə rəqabət güclü olduğundan qiymətlər də çox ucuzdur. Yəni, Çili şərabının, məsələn, Çindəki satış qiyməti, ortalama qiyməti 3 dolları keçmir. Və Azərbaycan şərabı, əgər dünyada özünə yer tutmaq istəyirsə, bir hekayəsini qurmalıdır, təqdimatını yaxşılaşdırmalıdır, bir də qiymət və keyfiyyət tənzimləməsi aparmalıdır. Bugün Azərbaycan şərabları, keyfiyyətli şərablar var, bunu inkar etmək olmaz, amma Azərbaycan daxilində bu şərablar çox bahadır. Təqribən 6-7-8 dollar civarında qiyməti var, əgər dollara çevirsək. Və bu qiymətlə dünya bazarında çıxıb yer tutmaq çox çətin olacaq. Məsələn, İspaniya şərabları var ki, Fransa şərabları var ki, satış qiyməti cəmi 2-3 avrodur. Yəni, Avropada olan insanlar bunu öz gözləri ilə görür dükanlarda. Yəni, bu rəqabətli şəraitdə çox çətindir şərabçılığı inkişaf elətdirmək. Çin perspektivli ölkədir, şərabın ən çox istehlakının artdığı son illərdə ölkədir. Amma o bazarda özünə yer tutmaq üçün həm ucuz, həm də keyfiyyətli mal çıxartmaq lazımdır. Bu barədə isə problemlər var. Nadir bəy, nazir bildirib ki, 2018-ci ilin 1-ci ildə ərzində əhalinin gəliri təxminən 10% artıb, inflyasiya isə 4% təşkil edib. Həqiqətən əhalinin gəliri inflyasiyanı üstələyir.
Burada Azərbaycanda inflyasiya hesablanması da problemlidir və gəlirlərin hesablanması da problemlidir. Çünki bizə nominal gəlir artımı hesablanır. Və bu il ərzində də doğrudan da seçki ilə olduğu üçün, yəni erkən seçkilər olduğu üçün seçkilərdən öncə həm keçən ilin orta nominal əmək haqqı artımından indeksləşməsi baş verdi, 5,6% indeksləşmə aparıldı. Həm də seçkilərə görə bir çox sahələrdə 10%li maaş artımı biz gördük. Ard-ardına prezidentin fərmanları oldu. Müxtəlif sahələrdə maaş artımının aprel ayının 11-nə qədər baş verdiyini gördük seçkilərə qədər. Və bu da nominal gəlir artımına səbəb oldu. Doğrudan da nominal olaraq gəlirlərin həcm olaraq artığını gördük. Amma bu real gəlir artımı demək deyil. Çünki dünyada real gəlir artımı inflyasiya təsirlərindən kənar hesablanmış gəlir artımıdır. Keçən il məsələn Azərbaycanda nominal gəlir artımı 5,6% oldu, amma inflyasiya təqribən 14%-ə yaxın oldu. Ərzaq inflyasiyası isə 17%-ə yaxın oldu. Bu o deməkdir ki, nəinki nominal gəlir artdı, hətta reallıqda gəlirlərin azalmasını müşahidə elədi. Yəni reallıqda inflyasiya gəlirləri yedi, obrazlı desək. İndi də həmin proses gedir. Statistika çox qəribə hesablayır inflyasiyanı. Birdən-birə keçən il 14-15% olan inflyasiyanı birdən-birə 4%-ə salmaq çox çətin bir prosesdir və izah da olunmur ki, nə baş verdi ki, birdən-birə bu qədər inflyasiya aşağı düşdü. Deməli, rəqəmlərin rəqsi baş verir, rəqəmlərlə oynayırlar və rəqəmləri istədiyin kimi, istənilən kimi təqdim edirlər. Azərbaycanda ən vacib detal ərzaq inflyasiyasıdır. Çünki Azərbaycan əhalisinin gəlirlərinin 70%-ə yaxını kommunal xərclərə və ərzağa xərclənir. Və bu da ərzaqda da inflyasiya həddindən artıq yüksəkdir. Ümumi inflyasiyanı müxtəlif rəqəmlər, müxtəlif metodologiyaya görə 4%-ə salmaq olar. Amma Azərbaycan əhalisi bununla maraqlanmır. Azərbaycan əhalisini maraqlandıran ərzaq inflyasiyasıdır ki, o da ən azı elə 10% civarındadır. Rəsmi rəqəmlərə görə 10%-ə yaxındır və qeyri-rəsmi hesablamalara görə 10%-i də keçir. Yəni bu o deməkdir ki, insanların nominal gəlir artımı baş versə də, reallıqda bu gəlir artımı onlara əlavə qazanc gətirmir. Yəni inflyasiya nominal gəlir artımını yeyir. Sonuncu sualımız Nadir bəy. Deməli, sizin toxunduğunuz bir məsələ var, ərzaq təhlükəsizliyi məsələsi. Nazir bildirib ki, ilin növbəti dövrlərində ərzaq təhlükəsizliyi məsələsi diqqət mərkəzində olacaq və bunun üçün də avropaqların yaradılması davam etdiriləcək bu iş. Yəni, məqsəd saxlamaq olacaqmı bu dövr ərzində ərzaq təhlükəsizliyi bağlı məsələ? Dünyada ərzaq məsələsini tamamilə həll edən, 100% özü-özünü təmin edən dövlət yoxdur və belə bir məqsəd qoymaq özü-özündə absurddur. Çünki indiki dünya qloballaşan dünyada və inteqrasiyanın bu qədər geniş vüsət aldığı bir dünyada sırf hər şeylə mən özüm-özümü təmin edəcəm məqsədi həm əl çatan deyil, ciddi problemlərlə qarşılaşacaq, həm də böyük vəsait tələb edən bir məsələdir. Əslində, ərzaq təhlükəsizliyi 2-3 sahə üzrə əslində götürülür. Bu, çörək, yəni buğda təminatıdır ki, Azərbaycan özü-özünü buğda ilə təmin etməlidir. Amma burada çox ciddi problemlər var. İl-bə-il Azərbaycanın xaricdən aldığı buğda həcmi artır. Yəni, baxmayaraq ki, Azərbaycanda buğda istehsalı var idi, pis də deyildi, amma onun keyfiyyəti o qədər aşağı idi ki, istehsal olunan buğdanın keyfiyyəti və biz xaricdən, Qazaxıstandan və Rusiyadan, Ukraynadan taxıl almağa məcbur idik. Bu ildə həmin tendensiya davam edir. Yəni, Azərbaycan özü-özlüyünü tamamilə ərzaqla təmin edəcək deyə bir məqsəd qoyursa, bu səhv yanaşmadır. Azərbaycan elə bir cəlb edici bazar oyun qaydaları yaratmalıdır ki, Azərbaycan hökuməti həm istehsal etmək sərf eləsin, müəyyən istehsalın artımına nail olaq, həm də xaricdən gətirilmə daha sərbəst olsun, rəqabətli mühit olsun. Yəni, bunun təhlükəsi əslində yoxdur. Əgər bazar oyunçularının sayı çoxdursa, insarçılıq yoxdursa, rəqabətli mühit olacaqsa, xaricdən gətirilən məhsulların da qiyməti aşağı düşəcək. Bu da insanlara pozitiv təsir göstərəcək. Yerli istehsalçılar üçün də rəqabətli mühit yaranacaq. Onlar da xarici istehsalçılarla rəqabətə girərək daha keyfiyyətli və daha yaxşı məhsul istehsalına çalışacaqlar. Amma bunun əvəzinə, əgər etatist siyasət yürüdüləcəksə, bazar qapadılacaqsa, insarçılıq artacaqsa, ancaq yerli məhsul istehsalı olsun deyə bunun keyfiyyətinə və həcminə fikir verilməyəcəksə, bu ciddi pul itkilərinə gətirib çıxardacaq, ayrılan vəsaitin qeyri-effektiv xərclənməsi ilə nəticələnəcək. Ona görə də hədəfə çatmalı mümkün olan hədəflər qoymaq lazımdır və həmin hədəflərə doğru da normal proqramlı şəkildə addımlamaq lazımdır. Azərbaycan hökumətinin bugün qoyduğu hədəflər qeyri-realdır. Nadir bəy, çox sağ ol, vaxt ayırdığınız üçün. Sağ olun, sağ olun.